təsəvvür edin ki, bir olubdu Roma hökmdarı Neron. Ən qəddar hökmdar olubdu. Ondan sonra gəlib Hitler. Hitlerdən sonra mən deyim ki, Putindir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə İctimaiyyət arasında tanınmış müəllim Ənvər Ağamazadədir. Ənvər müəllim, xoş gördük sizi. Xoş gördük. Bütün xalqımızı da, millətimizi də, dinləyiciləri də salamlayıram. Təşəkkür edirəm Ənvər müəllim. Ənvər müəllim, bilirsiniz ki, hazırda bütün dünyanın diqqəti Rusiyanın Ukraynaya təcavüzünə yönəlib. Artıq 10 gündən çoxdur ki, Rusiya-Ukrayna ərazilərində çox kəskin hücumlarını davam etdirir. Çoxlu sayda insanlar ölür, çox çətin bir durum yaranıb. Hətta bilirsiniz ki, Rusiya Ukrayna və dünya üçün çox fəlakətli olacaq Zaporojye Atom Elektrik İstansiyasına da atəş açdı və həmin ərazini nəzarətə götürdü. Siz bir müəllim olaraq necə düşünürsünüz? Rusiyanın ümumiyyətlə bu işğalçı hərəkətləri sizdə necə təsirat oyadır? Mən Rusiyanın işğalçı hərəkətlərini bir neçə gün ondan qabaq mən ADR partiyasının xətti ilə aksiyada iştirak elədim. Bilmirəm, müşahidə elədiniz yoxsa yox. Orada mən öz sözümü dedim. Mən Rusiya xalqına yox, Rusiya şovinizminə, Putin siyasətinə öz nifrətimi orada dedim. Dedim, Putin, sən cəllatsan, zalimsan yaman. Heç zaman əl çəkmirsən ilanlığından. Əlinlə başqaları düşməsin bağda. Heç kəs yaxın düşməsin sənə dünyada. Putin'in bu hərəkəti bütün bəşəriyyətə qarşı üsyandır, bəşəriyyətə qarşı müharibədir. Putin nəinki müharibə edir, bunu müharibə adlandırma olmaz. Bu, bir halda ki, siz təsəvvür edin, məktəblər qurulur. Mən özüm müəllim işləmişəm, özünüz bilirsiniz. Bəli. Bu məktəblərdə yaxşı uşaqlar yoxdur. İndi dərslər dayandırılıbdır. Məktəblər vurulur, institutlar vurulur, uşaq bağçaları vurulur. Gör, qudurğanlığın dərsləsində. Hətta xəstəxanalar belə vurulur. Bəli. Bunu hansı vicdan qəbul edə bilər? İkincisi, Zaporojyedəki o atom stansiyasına o yanğının törədilməsi. Orada əgər təsəvvür edin ki, orada bir bağlıca sızma baş versə, bu Çernobıl hadisəsi yəqin ki, yadınızdadır. Bəli. Bəlkə sizin yadınızda deyil, cavansınız. Amma o Çernobıl hadisəsi dəhşət idi. Onun faciələrini xatırlayın. Bəli, onun faciələrini xatırlayın. Onun faciələr hələ indi də davam edir. O vaxtı, məsələn, elə bizdən də getdilər, köməyə gedənlər, hamısı orada şua xəstəliyinə tutuldu. Və doğulan uşaqlar eyni zamanda, məsələn, əlil uşaqlar doğuldu. Yaxşı, bu Putin elə bir dəlidir mi, deyək ki, bir dəli deyil, bir quyuya bir daş atdı, 100 dənə ağıllı oğlunu çıxarda bilmədi. Yəni, bu Putinlə bir-birə dünya dövlətləri bacara bilməyir. Mənə elə gəlir ki, dünya dövlətləri də artıq öz sözünü deyir və inşallah Allah qoysa, Ukrayna ədalətli müharibə aparır. Öz ölkəsində, öz torpağında, öz suverenliyi uğrunda müharibə aparır və inanıram ki, bu Ukraynanın qələbəsi ilə başa çıxacaq, inşallah. Ənvər müəllim, yəqin müşahidə edirsiniz, mətbuatı izləyirsiniz. Bütün dünya dövlətlərinin rəhbərləri Putinə çağırışlar edirlər ki, müharibəni dayandırsın. Ancaq Putin yenə fikrindən vaz keçmir, Ukraynanı hərbsizləşdirmək niyyətlərini açıqlayırlar. Amma əslində bu hərbsizləşdirmək deyil, işğal niyyətidir ortada olan. Bəli. Yəni, bu qədər çağırışlara rəğmən Putin niyə bu işğal niyyətindən əl çəkmir? Çünki birincisi Putin ətrafındakılar var, təkcə Putin deyil. Birincisi Putini o ətrafındakılar çəkindirməlidir bu yoldan.
İkincisi Rusya xalqı yoxdur. Rusya xalqı üsyana qalmalıdır. Orada siz təsəvvür edin ki, indi artıq hava müharibəsi gedir. Quru qoşunlarında demək olar ki, Ukrayna qələbə çalır. Rusiyanın nə qədər 10 mindən çox artıq əskəri məhv edilibdir, nə qədər əsir götürülübdür. Bəs o Rusiyanın əskərlərinin anaları, valideynləri niyə səslərini uzatmırlar? Birinci onlar səslərini uzatmalıdır. İkincisi də ki, bütün bəşəriyyət buna qarşı, Putinə qarşı öz sözünü deməlidir. Necə ola bilər ki, Putin təsəvvür edin ki, bir olubdur Roma hökmdarı Neron. Ən qəddar hökmdar olubdur. Ondan sonra gəlib Hitler. Hitlerdən sonra mən deyim ki, Putindir. Yəni, Putini öz yuvasında boğmaq mümkün deyilmi? Mən öyle gəlir ki, bu böyük dövlətlərin əlində heç bir şeydir. Onu susturmaq çox asandır. Ancaq düzdür, sanksiyalar tətbiq edilir. Ancaq bir qədər də sərtləşdirmək lazımdır. Yəni, Putinə qarşı kəskin danışmaq lazımdır. Elə Ənvər müəllim, sizin sözünüzə qüvvət Ukrayna prezidenti Zelenskinin son açıqlamalarından da görünür ki, ABŞ başda olmaqla qərb ölkələrindən bir narazılığı var. O, yəqin diqqət etdiniz, Ukrayna səmasının bağlanmasından bağlı NATO-ya müraciət etdi. Ancaq onun bu müraciətinə diqqət edilmədi. Yəni, Ukrayna səmasını bağlaya bilmərik dedilər. Yəni, nədən çəkinirlər? Qərb dövlətləri sanksiya tətbiq edir. Ancaq Rusiya ilə birbaşa toqquşmaya getmək istəmir. Məsələ burasındadır ki, o dövlətlər hamısı ikili mövqə tuturlar. Dərd burasındadır. Necə deyərlər, belə bir söz var, deyir, nə şiş yansın, nə cavab. Onlar ikili mövqə tuturlar. Ancaq mövqə bir olmalıdır. Bax, mən sizə bir şey deyim, siz bəzi deputatlarla da müsahibə götürürsünüz, mən onun müsahibələrə qulaq asırım. O deputatların da, indi bəziləri istisna olmaqla, o deputatların da çoxsu ikili mövqə tutur. Nə Ukraynanın tərəfini tuturlar, nə Rusiyanın tərəfini tuturlar. Nədən qorxurlar bunlar, mən başa düşünürəm. Öz sözlərini düz deyə bilmirlər. Deməli, onların, mən sizə deyim ki, mən belə adamları məsləksiz adlandırıram, məsləksiz. İnsanda məslək olmalıdır, öz sözünü düz deməlidir, ədaləti müdafiə eləməlidir. Axı, Rusiyanın bu mövqeyini biz gərək 44 günlük savaşda da hiss elədik. Gəncə bombalandı, o erməninin işi deyildi. Bərdə bombalandı, Tərtər bombalandı, Ağdam bombalandı. O, hətta Xırdalana İskəndər raketi attılar. Axırda da İskəndər raketi attılar. Hətta bizim prezidentimiz onu əvvəl qəbul etmədi ki, bu yox. Bunlar bu İskəndər raketi atılmayıbdı, ancaq təzdənən o üzə çıxdı, doğrudan da gördülər ki, belədir. Yenə də Rusiyaya qarşı mövqe dəyişməyibdir. Buradan belə eləyirik, buradan Ukrayna 44 günlük savaşda Azərbaycanı görürdünüz necə dəstəkləyirdi. Ancaq bizdə indi xalqımız dəstəkləyir, Ukraynanı dəstəkləyir, Ukraynanın müharibəsini ədalətli hesab edir. Rusiya şovinizmə qarşı öz etirazını bildirir. Amma görün, hakimiyyət nə edir? Bax, 3 gün bundan qabaq biz aksiya keçirdik. O aksiyada bizə qarşı nə qədər kobud münasibət bəsləndi. Yaxşı, bunlar Rusun nəyindən qorxurlar? Biz terrorçu deyirik, axı. Biz öz sözümüzü deyirik. Biz öz etirazımızı bildiririk. Necə münasibət bəslənildi ki, Ənvər müəllim, üzr istəyirəm, sözünüzü kəstim. Bəli. Münasibət oldu ki, tutdular, hamısı zorakılıq var, maşına mindirdilər, apardılar. Bütün şəhəri dolandırdılar, dolandırdılar, dolandırdılar. Düzdür, işkəncə vermədilər, amma azdırdılar və səlam. Ancaq hər halda aksiyamız baş tutdu. Hər halda aksiyamız baş tutdu.
Nəsə demək istəyirdiniz elə? Mən onu demək istəyirdim ki, o deputatlar, elə o polislərin özü, onlarda məslək yoxdur, əqidə yoxdur. Bəxtiyar Vahabzadənin bir sözü var, deyir, hər üzüyün qaşındadır öz dəyəri, insanın da məsləkidir düz dəyəri. Məslək yoxsa, məslək varsa mərddir demək, öz yolundan dönməyəcək. Məslək yoxsa söyük kimi əyiləcək o tərəfə, bu tərəfə. Vurmayacaq düz hədəfə. Məslək varsa, sevgisi də bəlli onun, nifrəti də. Məslək yoxsa, bəlli deyil xisləti də. Məslək yoxsa, başqasının qismətini çala bilən çalağandır. Məslək varsa, bir sözlə o insandır, o insandır. Mən bütün o deputatları, hansı ki xalq tərəfindən seçilməmiş deputatları deyirəm. Onları xalqla bir olmağa çağırıram. Hər halda xalq tərəfindən seçilməyibsə də, axı bu ölkə onların ölkəsidir. Hamısı ancaq öz karyerasını güdürlər, ancaq öz vəzifələrini güdürlər, ancaq öz bizneslərini güdürlər, ancaq öz ciblərini güdürlər. Və hakimiyyət də onları müdafiə edir və onlar da hakimiyyəti müdafiə edir. Hakimiyyətimizin Rusiya ilə bu müttəfiqlik bəyannaməsini imzalamağa, bax bu dar çərçivədə Ukrayna ilə bu savaşda, bu savaş zamanında yeridir mi? Mən tamamilə o müttəfiqliyin əleyhinəyəm. Tamamilə. Ancaq Ukraynada müəyyən dəstək göstərilir, Ənvər müəllim. Yəni, humanitar yardım olundu. Mən dedim ki, İkili münasibətdir. Həm o tərəf, həm bu tərəf. Bağışlayın, bir dənə bir təmsil var. O təmsildə deyir ki, deyir, qurbağa ilə ilan bir-birini qırıb öldürülmüş. Kərtənkəliyə deyirlər, qardaş, görmürsən, onlar bir-birini qırıb, bir yardım əlini uzatda kömək elə. Deyir, qardaş, o da qohumdur, bu da qohumdur, mən neyiniyim? Bax, dərd burasıdır. Bu kəllə vədiminədən götürmüşəm. Bax, bu təmsil kəllə vədiminə. İşitdin sən kəllə vədiminə. Bəli. Çox böyük əsərdir. O mənim elə historiyyəsi kitabındır. Əmvər müəllim, bəzi siyasətçilər bu Rusiya-Ukrayna müharibəsi gərginliyi fonunda düşünürlər ki, Rusiya Ukraynada qalib olarsa bu postsovet ölkələri üçün də təhlükə olacaq. Yəni, o cümlədən də Azərbaycan üçün. Yəni, sizin fikrinizcə Rusiya-Ukraynada qalib olarsa bizim üçün də təhlükə varmı? Yəni, bu müharibə postsovet ölkələr üçün bir dərsdirmi? Təhlükə yox, dəhşətdir. Dəhşətdir. Onsuz da Rusiya elə, hələ mən o biri postsovet respublikalarını demirəm. Mən elə şəxsən Azərbaycan respublikasını deyirəm. Rusiya onsuz da elə Azərbaycanın bir hissəsini işğal edibdir, bildiyiniz kimi. Mən keçən çıxışlarımda da demişəm, Xocalı bizim qeyrətimizdir, Xocalı bizim namusumuzdur, Xankəndi bizim namusumuzdur, qeyrətimizdir. Onlar ki, Rusiya tərəfindən işğal olunubdur. Çox, o dediyiniz, müsahibə götürdüyünüz deputatlar deyirlər ki, bəli, onlar, Ruslar buradan çıxacaqlar, vaxtı tamam olanda çıxacaqlar. Mən buna inanmıram, onları zorla çıxartmasan, heç vaxt çıxmazlar. Üzür istəyirəm, donuz bostana girəndə onu mütləq zoruna çıxartırlar. Öz-özünə donuz bostandan çıxmır. Ona görə də, indi bax, əgər çıxacaqsa, Rusiya orada heykəllər ucaldıbdır, Rus əskərinin heykəlini, orada Nijdenin heykəli var. Əgər belə olmasa, Rus çıxmaq fikir varmı? Əgər çıxmaq fikri olsaydı, orada o boyda kazarmalar tikirlər, mobil kazarmalardı, böyük kazarmalardı, hansı ki nə qədər əskərə hesablanıbdı. İndi siz təsəvvür edirsiniz ki, Rus öz-özünə oradan çıxacaq. Mən buna inanmıram, qardaş. Yəni, qansız çıxmayacaq deyirsiniz? Qansız deyəndə ki, bilirsiniz nə tərdi? Mən sizə deyim ki, rəhmətli Rəsulzadə müstəqil hakimiyyət qurdu.
Əbülfəz Yeliç bəy onun yolunu davam elətdirdi. Ancaq bu hakimiyyət, mən deyim ki, tamamilə əksinə olaraq bizim suverenliyimizi, bizim müstəqilliyimizi tamamilə Rusa bağışladı. Bəli, mən deyirəm ki, Rus oradan öz-özünə çıxmayacaq. Ancaq əgər yox, bu mütləq olacaq. Ukrayna qələbə çalarsa, Rus çökərsə, Putin məhv edilərsə, ya fiziki cəhətdən, ya hansı cəhətdən olur olsun, məhv edilərsə, əlbəttə ki, yenidən təzdəndən elə biz suverenliyimizə qayıdırıq, o biri respublikalarda eyni zamanda suverenliyinə qayıdır. Hər kəs öz elində, obasında, öz evində, öz ocağında rahat çörəyini yeyir. Əvvəl müəllim, deyirsiniz ki, Rusiya bu müharibədə məğlub olsa, Putin udursa, yəni tarixi yəqin ki, bilirsiniz, uzun illərin müəllimisiniz. Rusiya hakimiyyəti dönəmində, Çar Rusiyası dövründə Azərbaycana Rusiya tərəfdən daima təzyiq olub, daima təzyiqə məruz qalıb. Yəni, demək istədiyim odur ki, Putindən sonra Rusiyada hakimiyyətə gələcək şəxs də Azərbaycana qarşı bu imperiya siyasətində olmayacaq mı? Məsələ orasındadır ki, prezidenti xalq seçsə, istər bizdə olsun, istər o biri respublikalarda, istər Rusiyada olsun, xalq seçən prezident necə ki Zelenski kimi. Mərd mərdanı geyəcək də əskər paltarını çıxacaq meydana. Zelenski deyir ki, hər bir Ukrayna vətəndaşı Ukraynanın əskəridir. Hər bir Ukrayna vətəndaşı Ukraynanın prezidentidir. Amma bizimki nə deyir? Bizimki xalqdan tamamilə ayrıdır. Xalqla birləşmək lazımdır. Yastı salmanlara bel bağlamaq lazım deyil. Xalqla bir o müttəfiqlik bəyannaməsi imzalananda və yaxud o 44 günlük savaşdan sonraki noyabrın 10-unda bir heç olmasa bir xalqla məsləhətləşmək olardı ki, ay xalq, ay millət, heç olmasa deputatlarla məsləhətləşərdi, o xalq seçməyən deputatlarla. Məsləhətləşərdi ki, ay deputatlar, ay xalqın, məsələ belədir, neyiniyim mən? Bunu etmək olmazdı mı? Mənə deyir ki, bütün prezidentlər, bütün padişahlar deyək, bütün çarlar deyək, bunların hamısı əgər xalqla birdirsə, əgər xalqa arxa çevirirsə, onda o ölkə çiçəklənəcək. O ölkə suverenliyini qoruyub saxlayacaq. Əgər xalqla razılaşmırsa, xalqla bir araya gəlmirsə, o ölkə suverenliyini itirəcək. Necə ki, bizdə suverenliyimiz artıq təhlükə qarşısındadır. Ancaq insanlar düşünürlər ki, indiki dövrdə Prezident İlham Əliyev düzgün siyasət yürüdü. Ukrayna ilə Rusiya arasındakı müharibədə çox diqqətli bir gediş edir ki, ölkəmiz bu müharibədən bir təzyiqə məruz qalmasın. Bilirsiniz, mən politolog deyiləm və yaxud dediyiniz kimi mən tarix müəllimi də deyiləm, mən riyaziyyat müəllimiyəm. Amma hər halda hadisələrin gedişatını mən izləyirəm də. Söhbət ondadır ki, indiki insanların bəziləri qorxur, çəkinir. Bəs mən sizə deyirəm, çıxırıq aksiyaya, o aksiyada məsələn uzaq başı məsələn tutaq ki, 50 adam, 60 adam. Onları da, deyim ki, o 60 adam əgər orada aksiyada iştirak edirsə, onun bir 200-dən çox polis zorakılığı bu aksiyanı dağıdır. Ona görə də insanlar çox vaxtı qorxurlar, bəzi insanlar hadisələri düzgün qiymətləndirə bilmirlər. Mən demirəm, mən düzgün qiymətləndirəm, amma mənə elə gəlir ki, hər halda bizim suverenliyimiz qorunmalıdır. Hər halda biz müstəqil respublikayıq. Əvvəl müəllim, Rusiyada dediyiniz kimi Putin hakimiyyəti uzarsa, məğlub olarsa,
Bu prosesten sonra diğer post-sovyet ülkelerinde hakimiyet değişiklikleri olabilir mi? O cümleden Azerbaycan'da. Elbette. Yani özümüz de qeyd etdiniz ki, o, ölkə başçısı xalqdan ayrıdır. Ayrıdır, ayrıdır. O təzdəndən o xalqdan birləşə bilməz. O qədər ara məsafə qoyub ki, artıq xalqla birləşmək mümkün deyil. Ona görə əlbəttə ki, xalqın seçdiyi prezident olmalıdır. Və onda biz müstəqil respublikamızı qurub yarada bilərik. Və millət də gözəl yaşayar. Əmvəl mənim, elə yerə gəlmişkən Ukrayna prezidenti Zelenski Tbilisi'də daxil olmaqla 7 Avropa ölkəsinə müraciətində bu cür qeyd etdi ki, əgər Ukrayna süqut etsə, Avropa da süqut edəcək. O eyni zamanda vurğuladı ki, Ukrayna bu müharibədə qalib olarsa, bu işığın zülmət üzərində zəfər olacaq. Necə düşünürsünüz? Bu işıq Azərbaycana da düşəcək mi? Digər post-sovet ölkələri kimi? Əlbəttə, bayaq dediyim kimi, əgər Ukrayna qələbə çalarsa, əgər yox, Ukrayna qələbə çalacaq inşallah. Çünki bütün o tarixi vərəqləyəndə görürsən ki, ədalətli müharibə həmişə qələbə çalıbdır. Çünki Ukrayna öz suverenliyini qoruyur. Ukrayna öz torpağını qoruyur. Təsəvvür edin ki, beynəmlülər döyüşçülər də gəlibdir ora. Siz yəqin ki, beynəmlülər döyüşçülər də gəlibdir ora. Ukraynaya kömək edirlər. Özdə təmənnasız, bir var ki, o Rusça ona nayonik deyirlər. Yəni ki, pullu döyüşçülər. Onlar pullu döyüşçülər deyil. Pulsuz, təmənnasız olaraq döyüşə atılırlar. Hətta Çeçen qrupları da gəlib artıq. Bəli, Çeçen qrupları da gəlib, ancaq o Çeçenin də içində o kadr oldu, nədir, elə biz görürsünüz, elə bu beləsi də var. Elə Şamil Basayev hara kadr olaraq, müqayisə eləmək mümkün deyil. Amma sözümüzün əsas məğzi ondan ibarətdir ki, Zelenski tamamilə doğru deyil, Ukrayna qələbə çalacaqdır və bu işığın zülmət üzərində qələbəsi olacaqdır, inşallah. Çox sağ olun və müəllim, təşəkkür edirəm. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Bütün dinləyicilərə təşəkkür edirəm.